Salam yoldaşlar, bu dəfə sizlərə Word proqramında funksiyalardan necə istifadə etmək olar, o haqda bir qısa məlumat vermək istəyirəm. Tutaq ki, belə bir cədvəlimiz var, cədvəldə ad, soyad və imtahan olunan fənlərin imtahan nəticələri var və bu nəticələrin yekun olaraq cəmini və yaxud da ki, ortalamasını tapmaq istəyirik. Bu halda biz nə etməliyik? Baxaq. Deməli, gəlirik həmin əraziyə, harada ki, biz cəmi və yaxud da ortalamanı tapmaq istədiyimiz yerə. Yuxarı hissədə daxil oluruq layout menüsuna. Layout menüsündə data alt menüsünün içərisində formulanı seçirik. Baxın, avtomatik burada gəlir ki, sum eval. Yəni, kursor olduğu yerdən yuxarı hissələrin cəmini tapsın. OK eləyirik, baxın, bura cəmini çıxardır. Bu hissədə isə tutaq ki, ortalamanı tapmaq istəyirik, yenə fx-i seçirik. Bura average gəlir avtomatik, bayaq qeyd etmişdik, ona görə göstərir. Bura average də yaza bilərsiniz və yaxud da sum da yaza bilərsiniz, count da yaza bilərsiniz, fərqi yoxdur. Və OK eləyirik. Baxın, bu da ortalamandır. Bu hissədən artıq, məsələn, biz rəqəmlər dəyişiriksə, bunu eləyirəm 99, bunu da yazırıq 100. Ancaq nəticə dəyişmir. Nəticəni dəyişmək üçün sonunda seçirik nəticəni, mausun sağ düyməsini sıxdıqdan sonra update field edirik və baxın, bu hissədə nəticələr dəyişmiş olur. Bu qədər, təşəkkürlər. Gələn dərslərimizdə görüşənədək.